Mən Həsən ağa Mələk xanım, aşır qızı. Çox gözəl. Həsən ağa Mələk xanım, aşır qızı. Demək, Lənkəran şəhər 7 saniyə tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uz edəsən. Bundan da yüksək adlara layiq görüləsən. Biz Çağdaş Təhsil Komandası olaraq bu günlərim sizin rayonunuzda, sizin şəhərinizdəyik. Və gəlmiş ki, sizin haqqınızda gözəl müsahibə götürək. Və sənin haqqında məqaləmizi inşallah Çağdaş Təhsil YouTube kanalında və təhsil yenilikləri.saytində işıqlandıraq inşallah. Gözəl bala, gələcəkdə inşallah böyüyəndə hansı sənəti peşənə sahib olmaq istəyirsən? Həkim kosmetoloq. İnşallah, arzu edirik gələcəkdə ən yüksək balla tibb universitetinə qəbul olasan və vətənimizin başını uz edəsən, əhalimizə gözəl xidmət edəsən. Məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Ən sevdiyim müəllim Mirzəcan Əliyev sinif rəhbərimizdir. Kim? Mirzəcan Əliyev sinif rəhbərimizdir. Müsalə müəllimə? Bəli. Bəli, sonra? Və Səadət müəllimə, o həm bizə Azərbaycanca, həm də ədəbiyyat dərsi deyir. Çox gözəl. Müəllimlərin hər birinin öz adımızdan dərin təşəkkürümü bildirirəm, minnətdarlığımızı bildiririk. İnşallah uğurlarım bol olsun, nailiyyətlərim bol olsun, hər zaman vətənimizin başını uz edəsən. Təşəkkürlər. Baba, bir daha sizi təbrik edirik. Mən ilk növbədə müstəqil Azərbaycanımızın bu gözəl ənənələrini xüsusən sevirəm, dəstəkləyirəm. Ona görə ki, Azərbaycanımızın bütün çətin, bütün yollarında bu faal sizi kimi insanlar gəlib şagirdləri yoxlayıb və onlara qol qanad verib, onları ucaltmaq üçün onlara həvəs verirsiniz. Stimul veririk. Bəli. Çox sağ olun. Çox sağ olun. Mən arzu edərdim ki, bütün şagirdlər, bütün beləcə körpə balalarımız, gələcəyimiz, onlar bizim gələcəklərimizdir. Onlar bu cürlə faal olsunlar, Mələk xanım kimi gözəl bala olsunlar. Xüsusən Mələk xanım o qədər diqqətli uşaqdır ki, babası ondan, nənəsi, bütün valideynləri, bütün bu həyətə, bu həyətə addım atan insanlar onu... Gözəl bala, özünü təqdim edə görüm, adın nədir sənə? Mənim adım Nəzrin Məmməzadə. Çox gözəl, Nəzrin Məmməzadə. Demək, Lənkəran şəhər 7 saniyə tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdidir. Bir daha səni təbrik edirəm, uğurların bol olsun, nailiyyətlərin bol olsun, hər zaman vətənimizin başını uca desən. Bundan da yüksək adlara layiq görüləsən, gözəl bala. Gözəl bala, biz bugündən Çağdaş Təhsil Komandası olaraq gəlmişik sizin haqqınızda gözəl çəkiliş eləməyə, sizin adınızı qəzetinizin xüsusi buraxılışını jurnalı verməyə və çəkiliş eləməyə. Gələcəkdə inşallah hansı sənəti peşənə sahib olmaq istəyirsən? Mən həkim. Həkim olmaq istəyirsən. Məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Elnarə müəllimə, Vəfa müəllimə. Bizim bu çəkilişimiz vasitəsilə o Vəfa müəllimə, Elnarə müəllimə nə deyə bilərsən? Onlara çox təşəkkür edirik. Biz də sənə təşəkkür edirik. O gün olsun ki, ali məktəbə qəbul olasan, biz də gələn inşallah səndən bağlı gözəl çəkilişlər aparaq. Uğurların bol olsun. Amma biz arzu edirik ki, təkcə Elnarə müəllimə deyil, təkcə məktəb deyil, həm də valideynlərin səndən fəxrləsin. Bütün Azərbaycanımız səndən fəxrləsin. Yəni, gələcəkdə hansı sənətin peşənə sahib olmağına baxmayaraq, vətənimizin dəyəri vətəndaş olasan. İnşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, vətənimizin dəyəri vətəndaş olasan. Hər zaman. Təbrik edirik. Məlumi daha bir təbrik edirik. Həmçə balalarınızın gözəl günləri üçün gələk, gözəl xəbərləri üçün gələk. O gün olsun, ali məktəbə qəbul olsun. Hər bir atan, ananla böyük arası balalarının gözəl günlərini görməkdə təbrik edirik. Sizin adı nəyidir müəllim? Seymur bəy. Seymur bəy, hər iki balanız Lənkəran şəhər 7 saniyə məktəbdə oxuyur. İstəyərəm ki, hər iki balanıza özürə sözlərini deyəsiniz inşallah. Uğurlar bol olsun. İnşallah. Ali məktəbə qəbul olsun, Allah təala can sağlığı versin, əsas can sağlığı versin, can sağlığı olsa uğurlar da bulurlar inşallah. İnşallah, təbrik edirəm. Buna da yüksək adlara layiq görürsün, vətənimizin dəyərli vətəndaşı olsunlar, o gün olsun ki, ali məktəbə qəbul olsunlar, biz də gərək gözəl çəkilsin. Çox sağ olun, sağ olun. Allah kömək olsun. Sağ olun. Mənimlə bir daha təbrik edirik. Biz bugünlərin, demək, Lənkəran şəhər 7 saniyə tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Nəzrin balamız gildəyik. Və ən sevimli müəllimlər sırasında sizin də adınız dedi. Təşəkkürlər, təbrik edirəm. Mən istəyirəm siz özü təqdim eləyəsiniz və bizim gözəl balamıza ürək sözlər deyəsiniz. Mən Lənkəran şəhər 7 saniyə orta məktəbin ingilis dili müəlliməsi Əsədova Vəfa 5A sinifinin rəhbəriyəm. Məmməzadə Nəzrin də mənim sinif nümayəndəmdir. Onu nə deyim, yəni təbrik edirəm onu.
Təbrik edirəm. İnşallah uğurları, bəli, daim olsun, bol bol olsun. Hər zaman məktəbin, necə deyərlər, hər kəsin yanı, necə deyək. Çox gözəl müəllimə. Müəllimə, məktəbdə necə şagirddir? Bəs onu deyə bilərsiniz? Düz təxəmmənlərinə baxdım. Valla, onun sinif nümayəndəsi olmağı yəqin onun necə şagird olduğunu deyir də. Yəni, o kifayətdir məncə. Bəl, yəni, özü bilirsiniz ki, sinif nümayəndəsi olmaq, yəni, seçilirlər də, yəni, bir neçə sinif uşaqların içində seçilir. Bəli, yoxsa ki, yəni, mənim ən, necə deyərlər, tərbiyəli nümunəvi şagirdimdir. Çox sağ ol müəllimə, minnətdaram. Sizə də arzu edirəm. Siz də əməkdar müəllimə adalasınız, tərəqqi medal alasınız. Və sizin bu şagirdiniz də inşallah prezident təqaüdçüsü olsun. Biz də gələk gözəl çəkiliş yaparaq inşallah. Amin. Özün təqdim elə görüm, sənin adın nədir qoçaq bala? Tahir Ov Yunus. Tahir Ov Yunus, çox gözəl. Lənkəran şəhər 7 saat, tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, hər zaman vətənimizin başını üzərəsən. Gələcəkdə inşallah hansı sənətin peşən sahibi olmaq istəyirsən? Fövqəladə hallarda işləmək istəyirsən. Arzu edir ki, gələcəkdə inşallah ən yüksək bal toplayasan, inşallah. Bəli, sizə dərs keçən müəllimlərin hər birinə biz də öz adımızdan təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Sizin sinif rəhbəriniz? Vəfa müəllimə. Sizin sinif rəhbəriniz Vəfa müəllimə və məktəbin direktoruna, biz bütün kollektivə öz adımızdan dərin təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Nə deyə bilərsən Vəfa müəllimə bizim çəkilişimiz vasitəsilə? Mənə yaxşı dərs öyrətdiyi üçün çox sağ olsun. Bəli. Biz də bütün müəllim kollektivinə, məktəbin direktoruna, o cümlədən də Vəfa müəllimə öz adımızdan dərin təşəkkürünü bildiririk. O gün olsun ki, siz də prezident təqaüdçüsü olasınız. Biz də gələk sizlərlə bağlı gözəl çəkilişlər aparaq inşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Təşəkkür edirəm. Məcidov Məhəmməd Kərimoğlu, 5A sinif. Çox gözəl. Məcidov Məhəmməd Kərimoğlu. Demək, Lənkəran şəhər 7 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uz edəsən. Çağdaş təhsil komandası olaraq bu günəm gəlmişik sizin haqqında gözəl çəkilişlər ilə sizin adınızı qeydiyyətimizdən xüsus buraxmış olan jurnalımızda işıqlandıraq. Qoçaq balamız, gələcəkdə inşallah böyük yanında hansı rəhətə peşən sahib olmaq istəyirsən? Hərbiçi. Hərbiçi olmaq istəyirsən. Arzu edir ki, gələcəkdə inşallah Dəryələrdə, Zəngəzurda, Borsalda bizim Azərbaycan bayrağını inşallah sancanlarla yüksəldən məlumdar olasın. Bəs məktəbdə ən çox sevdiyim müəllim hansı müəllimdir? Nə müəllimdir? Kimdir? Vəfa müəllimə. Vəfa müəllimə. Bizim bu çəkilişimiz vasitəsilə Vəfa müəllimə deyə bilərsən? Vəfa müəllimə çox qəşəng dərslər keçir bizə. Çox qəşəng dərslər keçir. İnşallah. Vəfa müəllimə də öz adımızdan təşəkkür edirik. O gün olsun Vəfa müəllimə də əməkdar müəllim adı alsın, tərəqqi medalı alsın. Və siz də inşallah prezident təqaüdçüsü olasınız. Biz də sizin haqqınızda gözəl çəkilişlər aparaq inşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uc edəsən. Təşəkkürlər. Biz Çağdaş Təhsil Komandası olaraq bu günlərimiz sizin qonağınızı təbrik edirik. Uğurlar bol olsun, nailiyyətləri bol olsun bizim qoçaq balamızın. Mən bilirik ki, bizim igid balamızın siz valideynisiniz. O cümlədən 7 saat tam orta məktəbdə qabaqcıl müəlliməsiniz, uşaq birinin rəhbərisiniz. İstəyər bizim qoçaq balamız haqqında özrə sözlərini deyəsiniz. Nə deyə bilərsiniz övladınızla bağlı? Yaxşı məktəb olsun, bitirsin, institutda yersin. İnşallah. Gələcək təhsilində uğurlar diləyirik. O gün olsun ki, ailə məktəbə qəbul olsun. Bir də gələk gözəl çəkiliş yaparaq inşallah. Və məktəbimizin bütün şagirdlərinin uğur və nailiyyətləri çox olsun. Təşəkkürlər, təbrik edirəm mənə. Çox sağ olun. Özün təqdim elə, adın nədir sən gözəl bala? Əsma, Məmməsadə Əsma, İlham qızı. Gözəl bala, Məmməsadə Əsma demək, Biləsular rayonunda Dövrüşü kəndində oxuyursan. Neçə sinif oxuyursan? İkinci. İkinci sinifdə. Gələcəkdə böyüyəndə hansı rəhbərlik peşəsinə sahib olmaq istəyirsən? Kim olmaq istəyirsən? Müəllim, həkim, polis, həkim olmaq istəyirsən. Arzu edirik gələcəkdə ən yüksək balla tibb universitetinə qəbul olasan və vətənimizin başını uc edəsən. Müəllimlərin ən çox sevdiyin müəllimlərdən hansılardır? İngilis. İngilis. Adlarını deyə bilərdin? Adı nədir müəllimə? Leyla müəllimə. Leyla müəllimə? Çox gözəl. Müəllimə, başda məktəbin direktoru Füzul müəllimə də öz adımızdan dərin təşəkkürümüz bildirir, minnətdarımız bildirir. O gün olsun ki, sən ali məktəbə qəbul olasan, biz də gələk sənlə bağlı gözəl çəkilişlər aparaq.
Hörmətli tamaşaçılar, şagirdlərimiz, valideynlərimiz, gördüyünüz kimi bu günlərin bax Çağdaş Təhsil qəzetinin xüsusi buraxılışı olan jurnalımızda bizim gözəl Əsmə balamız haqqında gözəl məqalə verilibdir. Bax gördüyünüz kimi burada bizim gözəl balamız haqqında gözəl məqalə verilibdir. Təbrik edirəm gözəl bala. O gün olsun ki ali məktəbə qəbul olasan, biz də gələcəklə bağlı gözəl çəkilişlər aparaq inşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə, valideynlərinə nə söz verirsən? Gələcəkdə necə şagird olmağa söz verirsən? Yaxşı şagird olmağa söz verirsən mi? Vətənimizə layiqli övlad olmağa söz verirsən mi? Biz də səni təbrik edirik. O gün olsun ki həqiqətən də vətənimizə layiqli övlad olasan. Təşəkkürlər, təbrik edirik. Deməli Rüstəmzadə Cavidan Üsaloğlu. Biləsuvar rayonu Xırmandallı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bizim tədrisimizdə fərqləndiyinə görə, o cümlədən qabaqcıl şagird olduğuna görə, sınaqlarda yer tutduğuna görə biz Bakı şəhərindən gəlmişik, səni təbrik edirik. Təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uzun eləyəsən. Və sən də buradan bizim çəkilişimiz vasitəsilə müəllimlərinə nə deyirsən? Hər birinə təşəkkür edirəm. Hansı müəllimlərə təşəkkür edirsən? İndiki müəllimlərimə və ən birinci ibtidai müəllimlərə təşəkkür edirəm. Sənə tədrisdə onlayn hazırlıqla hansı müəllimlər dərs keçir? Şəfəq Zeynalovaya və Tünzalı müəllimə təşəkkür edirəm. Biz də sənə təşəkkür edirik. Şəfəq müəllimə də çəkilişimiz vasitəsilə, Tünzalı müəllimə də çəkilişimiz vasitəsilə öz adımızdan təşəkkür edirik, minnətdarlığımızı bildiririk. O gün olsun ki, siz də prezident təqaüdçüsü olasınız. Gələk biz də sizdən yenidən inşallah çəkilişlər aparaq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bağrov Xəyalxanlar oğlu. Çağdaş Təhsil redaksiyası bu gün öz çəkilişlərinə davam edir. Bu gün də Bağrov Xəyal balamızın jurnalını təqdim edirik. Buyur Xəyal, sənə uğurlar arzu edirik. Uğurların bol olsun inşallah. Buyur Xəyal, öz müəllimlərinə dərin təşəkkürlərini buradan bildirə bilərsən. Sevdiyin müəllimlərin adlarını çəkə bilərsən. Buyur, səni dinləyirik. İlk öncə Füzuli rayon Abbasxan Kənd Musiqi Məktəbinin direktoru Anam müəllimə öz təşəkkürümü bildirirəm. Sonra isə Qarmon müəllimim, Nadir müəllimə öz təşəkkürlərimi bildirirəm. Onun mənim üstümdə əziyyəti böyüşdür. Sonra isə mənə not dərsində kömək olan Həqiqət müəllim və Cəmil müəllimə öz təşəkkürümü bildirir. Biz də adlarını çəkdiyi, çəkmədiyi bütün müəllim kollektivinin hər birinə özlərinin təşəkkürlərimizi bildiririk. Onlara öz işlərində uğurlar arzu edirik. Xəyal, böyüdüyün zaman nə olmaq istəyərdin? Yəni, hansı bir şeyi yələmək istəyərdin? Müzikçi. İnşallah Allah arzularına çatdırsın səni. Biz də hansı peşəni seçməkdən asılı olmayaraq sənə, belə deyim, uğurlar arzu edirik, vətənə, millətə, xalqa, layiq övlad almağını arzu edirik. Qoçaq bala, sənin adın nədir? Mir Kamil. Mir Kamil, familiyan nədir? Ağazadə. Ağazadə, Mir Kamil, yadigar oğlu. Ağdam rayon Sultanbud kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Çağdaş təhsil komandası olaraq uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uca eləsən. Bundan da yüksəklərə layiq görəsən. Hörmətli tamaşaçılar, hörmətli şagirdlərimiz, hörmətli valideynlərimiz. Gördüyünüz kimi biz bu günlərin Çağdaş Təhsil komandası olaraq bu günlərin Ağdam rayonundayıq. Ağdam rayonunda Çağdaş Təhsil qəzetinin xüsusi buraxılışı olan jurnalda bizim qoçaq balamız haqqında da, Mikamil haqqında da burada bir məqaləmiz çıxıbdır. O gün olsun ki, inşallah Azərbaycan Ziyalıları kitabında çıxsın. İnşallah o gün olsun ki, vətənimizin başını uzun eləyəsən, hər zaman vətənimizin dəyəri vətəndaşı olasan. Nailiyyətlərin bol olsun, bundan da yüksək adlara layiq görəsən. Bizim bu çəkilişimiz vasitəsilə nə deyə bilərsən, müəllimlərinə, valideynlərinə nə deyə bilərsən? Təşəkkür edirsən mi? Söz verirsən mi gələcəkdə ən yüksək bal toplayacaqsan? Söz verirsən mi inşallah vətənimizin layiqli vətəndaşı olacaqsan? Biz də sənə söz veririk ki, gələcəkdə inşallah hər zaman sənin uğur və nailiyyətlərini işıqlandıracaq. Təşəkkür edirəm. Özün təqdim elə qoçaq bala, adın nədir? Vəliyev Yusif. Vəliyev Yusif, çox gözəl, Bilal oğlu. Demək, Ağdam rayon yüzbaşlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi.
Çağdaş təhsil komandası olaraq bir müddət əvvəl siz məktəbinizdə olmuşdur. Qabaqcıl şagirdlər, əlaçılar, nümunəli şagirdlərlə bağlı görüşlər aparmışdır, hörmətli şagirdlərimiz. Gördüyünüz kimi belə bizim qabaqcıl şagirdlərin adlarını işıqlandırmışıq, jurnallarda vermişik və o cümlədən bizim qoçaq balamızın adını da işıqlandırmışıq. Təbrik edirik, bundan da yüksəkdir Allah görürsün, həmişə hər zaman vətənimizin başını görəsən. Təşəkkürlər, təbrik edirik. Gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəsi sahib olmaq istəyirsən? Mən polis. İnşallah arzu edir gələcəkdə ən yüksək balla polis akademiyasına qəbul olsan, vətənimizin başını düzələsən. Bizim bu çəkilişimiz vasitəsilə ən çox sevdiyin müəllimlərə nə deyə bilərsən? Valideynlərə nə söz verirsən? Mən müəllimə təşəkkür edirəm ki, mənə bilikləndirir, mənə dərs verir, mən də bilik alıram. Biz də sənə təşəkkür edirik, minnətdarlığımızı bildiririk. O gün olsun ki, inşallah ali məktəbə qəbul ol, biz də gələk sənin haqqında gözəl çəkiliş yaparaq. Təşəkkürlər, sağ olun.